Cümlüzadə Təbrizin atasıyam. Biz Mingəçevir şəhərinə 98-ci ildə köçmüşük. Təbriz Mingəçevirdə doğulub 2000-ci ildə. O yəni o vaxtlar mən təzə köçmüşdüm şəhərə. İşim gücüm yox idi. Pəhləşdi. Amma orada burada nə bilim yük daşıyırdım. Sonra vaxt zaman keçirdi. Amma uşaqlar körpə idi. Xəstələnirdilər. İmkan, kərait olmurdu. Dərman almağa, amma çörək almağa. Gelib orada burada işləyərdi. Nəsə bir neçə illər keçdi uşaqlar. Məktəbə gedəsəl də çatdı. Məktəbə getdilər burada 2 nömrəli məktəbə. İkisi də 2 qardaş idilər. Sonra mən bazarda başladım aynı oyun satmağa gəzdirib. Uşaqlar körpə olandan aparardım məktəbdən sonra məhzdə kömək eləyərdilər. Nəm Təbriz körpəliyindən çox can atardı ki pul qazansın, onun da pul olsun, nəsə istəyər demişə. Axşam evə gələndə deyərdi, ata nəsə istəyirəm mən. Amma adını deməz. Görərdi ki, kasıbçı o. Bax, zaman keçirdi, böyüyürdü. Həmişə də elə deyirdi ki, ata narahat olma. Mən böyüyəndə sən çoxlu kömək edəyik. Elə də oldu. Böyüdü. 7-də 8-də oxuyardı. O Bakı yapardım mən mal getməyə. Mən yəni stol zat qoyub aynını satırdım. Onlar 7-də 8-də oxuyanda. Sonra məktəb qutarına yaxın laf çox kömək edirdim. Deyirdi ki, ata, narahat olma. Biraz da böyüyüm, sən işləməyəcəm. Sonra məktəbi qutardı, sənət verdik. Nesta qəbul ola bilmədi. Belə ki, ardasa 20-30 bal çatmadı qəbul olmağa. O qardaşı universitetdə oxuyurdu. Universitetə gedib gəlirdi. Gəldi, dedi ki, ata, mən də oxumaq istəyirəm. O da hansı ki, nə bilim, məhzdə çox kömək elədi, hazır qız da getmədi. Gördü, biraz kasıbçılıqdır, qıymadı, pula getmədi. Dedim nə ki, oğul, qardaşın gedir, qardaşın oxuyur. Dedi, yox, özüm oxuyacam, mən bilirəm. Amma sonra qəbul olmayanda dedi ki, ata, mən bilməyən şeylər çox idi, gərək mən də hazır da gedirəm. Dedi, məhzgəlikdən gələndən sonra, sənət verərsən, inşallah qəbul olarsın. Əskərlikdən də gəldi o. Yəni, il yarım əskərlikdə oldu. Orada da əskərlikdə oldu, Bakıda əskərlikdə olmuşdu. Komandir də çox razı idi. Yəni, o kompüterdən çox bilirdi. Əskərlikdə də o işlərəzi də onun vəzifəsi o idi. Qayıtdı, gəldi əskərlikdən. Sonra aradan 5-6 ay keçmişdi və müharibə başladı. Belə başladı, deyirdilər, müharibə başlayacaq. Apardılar bunları təlimə. Təlimə apardılar. Təlimdə idi. Elə gün ötürə zat danışırdıq, deyirdi ki, ayətə, silahların hamısından verilir. Orada göstərir. Deyirdi, avtomatı iki atıram, ikisi ilə bir yerdə. Həm öyrənirəm, qrantamiyot atıram. Deyirdi, maybalı, o qrantamiyot adamı yıxır. Biraz özü bəlk tut. Bir silah örgən. Deyirdi, yox, hamısını örgənəcəm. Sonra müharibə başladı. Həm
İki xalı oğlu idilər. Getmişdilər ikisi də müharibəyə. Tab axıra kimi səsləri gəlir. Hərdən bir telefondan danışırdı. Noyabrın 6-sında axırıncı dəfə danışdı. Belə ki, axşam tərəfi idi, saat 6-7 arası olardı. O vaxtı mən nə danışsa yazırdım kağıza. Ki filan saatdə zəng elədi, filan vaxtı filan sözü dedi. Evdə deyirdilər, hələ bilmirdik ki, şəhid olacaq, olmayacaq. Evdə deyirdilər ki, sən neynirsən o yazı? Deyirdim, özümə lazım. Noyabrın 6-cı günü axşam tərəfi danışanda dedim, ay bala, nə var, nə yox, nə tərsən, nə olur? Dedi ki, narahat olma, həyatın sizdə mən vura bilmirlər. Qoxma, qayıdıb gələcək. Amma qayıdıb gələm. Qayıdıb gələm. Mən ona həmişə deyərdim. Ata səni çox istəyir, biz səni çox istəyirik, hətta əsgərlikdə olanda belə. Məsələn, o qədər mənə kömək eləyirdi ki, mən həmişə aramızda olan ata-bala münasibətimizi ona bir dənə çox istəyirəm sözünə deyirdim ki, ata səni çox istəyir. O, ona qürur verir. Sağ ol deyəndə, çox istəyirəm deyəndə, nəsə bir, nəyisə satıb gətirib pulunu verəndə mənə deyirdim, ata səni çox istəyir. Həmişə də zarafat eləyərdik bir-birimizlə. Yəni, mən ona o deyib demişdim ki, ürəkli ol, atabala kimi ol, dost kimi, yoldaş kimi ol, ki, sərbəst. Həmişə eləyər, o da mənlə, elə yaxşı çiynimə vurardı ki, elə yadımdadır ki, mən belə son vaxtlar qəfi qırış yığardı, qeyb almaq üçün. Bu evdə o 5 ay yaşamışdı. Neçə illər körpə vaxtı deyərdi, 28 il bu evin pulunu yığmışıq. Qəpək, qəpək. Həmişə deyərdi ki, ata, evin pulu düzəlmir, körpə olandan. Nəyəm, pulları götürərdi, oynadardı, laf körpə vaxtından. İllərlə. Məsələn, telefonla danışdıq, o mənə dedi ki, ya mən nə dedim ki, ata səni çox istəyir, ay bala, evdə də maman da çox istəyir, amma səni çox istəyir. Ya bilmədik başqa söz nə deyək. O da qayıdır. Həmişə deyəndə heç nə deməzdi mənə, laf əsgərlikdə olanda da, körpə olanda da, həmişə çönüb belə bir interesini baxışı var idi. Utanardı, həya eləyərdi, qayıdıb deyənməzdi ki, mən də sizi çox istəyirəm. Utanardı. Onda qayıtdı, dedi ki, mə,
telefonda. Atem ben de sizi çok istiyorum. Ona göre de her yere bu sözü yazdım. Bu dakika dedim ki, Tebriz değil ben de sizi çok istiyorum. Onun dedi ki, Atem ben de biraz kövüreldim telefonda. Dedi, iki kişi sen. Ağlayıp sallama dedi. Kayıtıp geleceğim Sait İmrahim dedi. Bu böyle bir söz dedi. Dedim ayol ağlamayayım ey. Şehit haberi de kurban ol. Müharibəmiz qurtardı. Həm zəhlər gəlirdi, biri təbrik edirdi, biri də neynirdi. Amma Təbrizdən xəbər yox idi. Müharibənin səhərsi, maşın tutdum, getdim, axtarmağa. Mingəçevir elə xəstəxanasından başladı. Mingəçeviri, həm Ağcəbədi, Ağdamın ötəklərini, nə bilim mən. Biləsi var, belə qan, xəstəxanalar, yəni harada bizim bu gözəl balların səsi haradan gəlirsə, oraları axtarmağa başladım. Düzdür, qoymurdular ki, yəni hükümətimiz özü axtarırdı, özləri taf gətirdi. Yox, mən dedim ki, balamı özüm axtaracaq. Getdim Füzulidə. Orada 17 gün qaldım. Sağ olun, yaxşı insanlarımız var. İnsanlara yaxşı rəftar göstərirlər. Müharibənin abu-havasını yaşayan insanlar, torpağın. Sağ olsunlar. Yaxşı insanlar var. Köməkliyə elədilər. Yəni, qoymurdular yəni, mülki insanları. Amma mənə icazə verdilər ki, mən o gələn şəhidlərimizə ilkin baxım. Baxırım, çox şəhid balaları qucaqladım. Hamısın bizim, mənim balamdır, hamısın. 17 gün Füzulidə qaldım orada. Mən insanların evində, orada palatqada, şərait zat var idi, düzətmişdilər. Düzdür, soyuq olsa da, çətin olsa da, uballılar kimi düzdür, biz canımız ağrımayıb, uballılar çox əziyyət çəkib. Qurban olaram o şəhid balların hamısının torpağına. Allah olan ruhunu şad eləsin, yerləri rahat olsun, qurban olduq. Tək-tək bütün şəhidlərimizi öpürəm, qucaqlayıram torpağın özlərini. Mən orada o qədər şəhid qucaqladım. Sonra ayın 15-ci günü noyabr. Axşam idi, şəhidlərimiz gəldi. Hamısına bir-bir baxırdıq. Orada xalası oğlu Orxan tapdım. Bir neçə rayondan şəhidlərimiz var idi, onları gördüm. Amma Təbriz yox idi. O qədər arzuladım ki, qolu qıç olmasın, nəfəs ala-sala gəlsin, mən baxaram. Aradan bir-iki gün keçdi, dedilər ki, Şuşada.
Şehitlerimizden var Şuşa'da ama Təbriz bilmirik, var yok. Elimden Xalasoğlu 3. bölümdeydi, Təbriz 1. bölümde, eyni korpusu. Elə bir günün ki deyir, Təbriz Xalasoğlu'nun şehit olmağını bilir. Belə de Xalasoğlu yaralanıb, qayıtmaq istəyəndə, qayıtmaq istəmir. Deyiblər ki, qayıt. Deyib ki, xalama nə deyərəm mən? Təbrizi qoydum, gəldim deyim. Aradan biraz keçib, tezəkdən vurublar onu. O orada şəhid olur. Nə bil? Sonra ayın 19-u idi, 20-si idi, qar yağdı Şuşada. Dedilər ki, bu qarla bir də yaz açılanda əmələ gələcək. Yəni, qardan şəhidi tapmaq çətin olur. Qurban olduğum yaradana. Elə bir gün yüngülcə qar yağdı, aradan bir iki gün keçdi. Dedilər, havalar yumuşalıb, şəhidlərimizdən tapıblar. Gətirdilər belə şəhidlərimizə, amma Təbriz yox idi. 24-cü günü mənə dedilər ki, sən git, neçə vaxtı buradasın. Onsuz da tək-tək tapıb gətirirlər, narahat olma. Məni çeylədilər, zorla göndərdilər ki, da 17 günü buradasın, git. Dedim, gedim, öydə ana da narahatdır. Dedim, bir götürüm, onu da gəlim. Telefonda qalmışdı ana. Dedim, gəyim, onu da götürüm, gəlim. Düşə yaxdıraq. Mənə dedilər ki, oradan, yəni, nətər deyim, oradakilər məni istəyərəkdən. Dedilər, hə, git, gətir anasını, gəl. Mən gedim, deyə bilədilər onu. Getdim, bu Ağdaşa çatırdım. Axşam saat 5-in yarısı idi, indi kim? Zəng gəldi telefonuma. Bir qızımız idi, kim idi? Bakıdan, Nazirlikdən. Dedi ki, əmi, siz haradasınız? Dedim ki, belə evə gedirəm. Dedi, dedilər, Füzulidə balazı axtarırsınız. Oralara yaxınsınızsa, ora 12 dənə şəhid gəlib, ona baxın. Dedim, ay, o. Deyim, baxın. Aldım, zəng elədim Füzulidə orada şəhidləri qəbul edən qardaşlardan. Dedilər, yox, gəlməyib. Ola bilsin, səhv düşüblər, nəmə nə olur? Dedim, yaxşı, yolun ortasında elə ağdaşlar dayanmışdım, fikirləşirdim ki, təkrar nömrəni yığırdım, o da cavab vermədi. Onda Füzulidən zəng elədilər, həmən komandir. Dedi, ata, hə, indi əlaqə saxladıq. Şuşadan düşürürlər. Biz bir saada kimi burada olacaq şəhidlərimizdə, amma Təbrizin olub-olmamağını bilmirik. İstəyirsən, gəl, bax. Dedim, niyə istəmirəm ki, hamısı mənim balam. Maşını sağ olsun o qardaş, sürə-sürə, tez deyib çatdıq. Mən çatıncaq gəlmişdim. Əynindən bu rəngiletin zadı çıxartmışlar, bu şilat onun əynindən çıxmışdı.
Benim bu demir bulajı var idi, kas kası var idi, bak bu formada. Bak hala olsun lan diyen forma var idi, bak burada. Bak orada. Kaska başında bir de demir böyle şey var idi. Geldi o komandirler beni kucakladılar, şeyler dediler, dediler sağ salamat geldi. Dedim harada nefes almış. Hamı sarılaştı. Kucağıma koydular orada otlukta. Aldım böyle kucağıma. Hiç öyle de bakırdı ki gözleri açıkıydı. Ölsün adam. Ben on birem dedim ki arasından deyip öncüler. Aktardım tapmadım. Geldi komandir saçını kaldırdı. Başım burasından değmiş. Reis abardık orada Füzuli'de mescitte yudum özüm. Sağ olsun insanlarımız kömeyledi. Rayan'dan skora geldi koydum. Beğerinde oturup geldim. Reis. Hadi. Her gün kapında Allah kılı çıkından bakıram. Her gün öyle bilirim yine de hemşe kimi zarafı atlayıp kapının arkasından çıkacak. O hemşe zarafı atlayardı. Kapının döyüp gizlenerdi arkasında. Eski erikten gelince seher saat 5'in yarısında gelmiştim. Her sürprizle mi? Girende dedi ki ata diye sen bilirdin. Kucaklayan da hissiledim ki haberim var idi gelesi. Biz o kadar birbirimize bağlı olmuşuz ki. Ne diyeyim bilir demişler ki. Akşamdan bırakmışlar. Zengilirdim telefonda ses çatmıyor. Ben de ora bura el attım o vakit eskeri oldu. Ki uşağı bir gün bırakmalıydılar telefonunu görüm elinden aldılar mı? Bırakandan sonra telefon götürmüştü. Ha, demek ki yerime öz işen diyordu ki haberim olmasın. Sonra kohumlar zengilerdi ki özüliydi, sen sürpriz iliydi. Geldi askerlikten. Mehremliğe düşmüştü onu askeriye gelmedi. Kurban demiştim. Kurbanı kesmedim ki mehremlikte kan tökmeyeyim. Yaxşı olmaz, Allah ağır gider. Yani ben hemşe canlını, o Təbriz'in bir sözü var, komandiri deyir. Deyir, o kadar hayalı uşaq idi ki, karışka görende deyir, atlayıp keçerdi ki, yok, bu canlını öldürmek olmaz, bu bize nağarif ki. Deyirdim ki, eğer mənim ben etir öldürürsün, deyir, yok, o bizi görmürsən ne günü bu. Ama deyir, ben de o isimden dedim ki, kan tökmeyeyim. Eləmiyim, qurbanı qoy məhərrəmlikdən sonra kəsdim. Məhərrəmlikdən sonra kəsdim, payladım yetimi yesirə, həmişə kəsərdim. Onlar balacalıqda körüqla böyümüşdü. O vaxtı körüpə baxdı, onlar çox körüqla böyümüşdü, 7 qurban demişdim mən. Yəni, yox yerdən demişdim. Yəni, yoxu muydu qurban kəsməyə imkan? Ama onlar balaca vaxtı o çoğruqda bu iki kardeş Teolanda demiştim 7 kurban keserim. Bunların böyüyüp boya başa çatıp mənə köməkləyən günün görsəm. Böyüyü bu su satan da kukuru satan da Təbriz. Dedim ki onların pulundan her il bir kurban kesecek. Bu 7 kurbanı mən kestim. Körpə bakla. O kaldığımız evde olan konu konuşamısı bilir. Ömüşe kesip paylayardım. Konuşular da diyerdi ki siz kasıpsız. Haradan deyirim yok. Ben bu uşaqların sağlığını otimişim o kurban. Bunlar böylesin diye.
Bu vaxt şehit olanda gelirdi tez-tez. Mən də yazardım. Yazdıqlarım orada dəftərdədir. Bir 5 dəfə yuxuma gəlib. Mən bir dəfə mamasını soruşuyorum. Bir dəfə çörək istəyir. Bir dəfə mənə kömək eləyirdi. Dağdan düşəndə əlimdən tutdu. Son vaxtlar görmürüm. Yəqin küsüb mən. Bilmirəm ki. Yəqin yönünü yaşadamadım. Yaşatmıram indi də. Amma çallaşıram, həmişə çallaşıram ki. İnsan həyatda inandığı, belə nətər deyim, müqəddəs tutduğu, mən də o balamı müqəddəs tuturam. Həmişə. Hansısa bir yaxşı, bir arzu dilə istəyirəm, gəlb onun şəklində dua eləyirəm. Ki, qardaşa dua eləyirəm. 11 qardaşı da var. O qədər, onlar mehriban idi ki, o böyük idi, Təbriz balaca idi, Təbrizin 20 yaşı var idi. Onun da 22 yaşı var idi. Həmişə o böyük qardaş da Təbrizə arxalanırdı. O qədər o, nə deyim, operativ, nə deyim, dev uşağı idi ki, həmişə məndən sual verərdi ki, öyrənmək üçün, həmişə. 37 yaşım olurdu, indi kim yadımdadır. Biz ad gününüzə çox da keçirtməmişik. Belə olardısa son vaxtlar bir toş tadalardım, Təbrizdə kəssin deyib. 37 yaşımda Təbriz mənə dedi ki, ata keçmişdə nə qarmısan sən mənə danışdı, nə olar? Mən də istəyirəm sənin kim olur. Mən də bir 5-10 dəqiqə danışdım. Diyanıb-diyanıb dedi ki, 37-də elə bunun qədər iş görmüşsən sən. Dedim, ayaq ol, yox. Deyir ki, danış da yenə. Dedim, yarılmışam. Nə deyir? Elə maraqla baxardı ki, keçmişdə olan şeylər danışandı. Nə? Ox, elə deyim, nə deyək ya? Deyərəm ki, sən dediyin ki, mən də sən o qədər çox istəyirəm mən. Bacarmadım, bacarıqsızlarım. Hamşə mənə deyirdi, ata, heç nədən qorxma. Amma bir-iki gündə onun yoxluğundan qorxdum. Başıma gəldi. O qədər axtaranda dizimi çəkib o kamazların əskərlərə yalvardım ki, mən balamdan bir xəbər gətirdim. Thank you.
Değişik hayallerle yaşayayım. Geceler dururum, göğe bakarım, yere bakarım, her yerden ulduzların arasından balam aktarım. Belki kurban olduğum icaze verip bir anlık gösteremem. Hayatta hiç ne istemiyorum. Canım çok ağrısın ama onun yanına gidin. Ne cür ağrıyır ağrısın? Kurban oldum, Tanrı'dan onu istiyorum. Hiçin istemiyorum. Hiçin. Ama bir anlığına görüm, sonra hiç gösterme sordular kurban oldu. Bir anlık görüm, görüşüm ki ansıza bir varlık var. Onu yaşadır. Onun sözleri neymiş tekrarlıyor. Belki de bugünkü değeri o sözleri hele ki yaşadır. Diyir eskilikten olandaki ata gelse o kadar kömeleyeceğim diyor. Biraz da sabırla diyor. Ben abareye düşmüştüm, başım vurmuştum. Ağladıp çıkıp gitmişler. Ben eziyetim bir şey. Allah'la şikayet edilememiştim. Ama naşükür insanlar. Onda diyerdi ki atana rahat ol. Gelse bile beş kat kömeleyeceğim. Sen işlemeyeceksin. Körpelikte dediği gibi. El yerdi. O uzaktan gelende diyordum gösterin be. Kucaklamaya korkurdum ki uşak azilir. Ha, onlar o kadar çoğrukla bölmüştü ki. Onu göre diyordum ki bunu kucaklamayın. Uşak azilir. Uzaktan gelende be bu öyle söylüyordum ki. Sağlığında böyle köbrelirdim ulan, sevincimden köbrelirdim ki ne yakşı büyüyüm, boyuna bakımına bakım, öyle sevinirdim ki. Anası bilirdi, hemşe sorçardı, ne olup diyirdim hiç. O kadar sevinirdim ki. Hiç sevinemedim. Can sağlığı size. Çok sağ olun. Benim el alam kurban oldu. Bütün şehit balaları ruhu şad olsun. Yerleri rahat olsun. Bütün şehitlerimize, beşeriyet boyu olan şehitlerimizin torpağına kurban olarak. Kurban olduğum yaradan aparsın onların torpağına hamısını. Ayaklarından öperim. Ki bu torpağ uğrunda özlerini feda alifler. Ben Tebriz balam da. Onların müqabilində hamısı mənim balam. Ona ki, günahsız balalar torpaq uğrunda gedib şəhid olublar. Körpə körpə nəfəs alamayıblar bu işıqlı dünyanın yaxşı nemətlərindən dada bilmədilər, sevinə bilmədilər. Qurban olaram o balalara. Oh.
Canlı.